Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. ...2012-2020-ci illərdə İmişli rayon icra hakimiyyətinin başçısı olmuş elə bu vəzifədə işləyərkən 2020-ci ilin mayında həbs olunan William Hacıyevin və ailə üzvlərinin 5 milyon manatlıq əmlakı üzərinə həbs qoyulub. Həbs qoyulmuş əmlaklar isə bunlardır. Bakı şəhərində yerləşən mənzil, Abşeron rayonu, Xırdalan şəhərində yerləşən 4 fərqli mənzil, Sabunçu rayonu, Nardaran qəsəbəsində bağ evi, William Hacıyevin oğlu Məhəmməd Hacıyevin adına rəsmiləşdirilmiş Range Rover markalı avtomobil və ailəsinə məxsus daha 3 avtomobil. Xatırladaq ki, keçmiş icra başçısı Cinayət Məcəlləsinin külli miqdarda mənimsəmə və ya israf etmə, vəzifə səlahiyyətlərindən sui-istifadə, rüşvət alma, passiv rüşvətxorluq külli miqdarda törədildikdə vəzifə saxtakarlığı və qanunsuz silah saxlama maddələri ilə ittiham olunur. Azərbaycan Respublikasının Baş Prokurorluğu Bakıda kişinin arvadını qətlə yetirməsi, daha sonra özünü öldürməsi faktı barədə məlumat yayıb. Məlumatda deyilir ki, aprelin 6-sında Sabunçu rayonu ərazisində 1997-ci il təvəllüdlü Misli Xəlilova və 1978-ci il təvəllüdlü Rasim Xəlilovun ölmələri barədə fakt müəyyən olunub. Prokurorluğun məlumatında deyilir ki, Misli Xəlilovanın keçmiş əri Rasim Xəlilovun şəxsi münasibətlər zəminində aralarında yaranmış mübahisə zamanı oldu silahla ateş açaraq Misli Xəlilovanı qəsdən öldürməsinə, daha sonra özünə ateş açaraq intihar etməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Sabunçu rayon prokurorluğunda Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. Now if you look carefully at what you see in Bucha about the corpse. Bütün dünya hazırda bu görüntülərdən danışır. Görüntülərdə Rusiyanın BMT-dəki nümayəndəsi Vasil Nebenziya Rus qoşunlarının Buçadakı vəhşiliklərində iştirakını etiraf edib. O, bilmədən Rus qoşunları gələnə qədər Buçada meyit olmadığını deyir. Daha sonra diplomat yanlışlığa yol verdiyini bildirərək üzr istəyib. Lakin onun bu çıxışı bütün dünya mediasının gündəm mövzusuna çevrilib. Now, if you look carefully at what you see in Bucha about the corpses that lie on the streets that were never existing before the Russian troops arrived, left. Xatırladaq ki, bir neçə gün bundan öncə Buça azad edildikdən sonra Ukrayna mətbuatında Rus işğalçılarının vəhşiliklərini əks etdirən çoxsaylı foto və videolar yayıldı. Xüsusilə də görüntülərdə Buça küçələrində yatan ölən mülki şəxslərin cəsədləri əks olunurdu. Bu arada Ukraynanın Buça şəhərində törədilmiş qətliamın kimin tərəfindən törədildiyi məlum olub. Xarici kütləvi informasiya vasitələrinin verdiyi xəbərə görə bu qətliamı Rus komandiri Azadbek Umurbekov törədib. Məlumatlara görə polkovnik leytinant Azadbek Umurbekov 64-cü əlahiddə motatıcı briqadanın komandiridir. Onun komandanlığı altında olan Rus qoşunlarının silahsız mülkü vətəndaşları qətlə yetirməsi, həmçinin qadın və uşaqların vəhşicəsinə zorlanması ilə bağlı xəbərlər yayılıb. Rus ordusunun və xüsusi xidmət orqanlarının fəaliyyətini izləyən Ukrayna könüllüləri təşəbbüsü olan Inform Napalm komandiri müəyyən etmək üçün açıq mənbə kəşfiyyat məlumatlarından istifadə etdiyini bildirib. Xatırladaq ki, 64-cü əlahiddə motadıcı briqadası Rusiya Federasiyasının quru qoşunlarının taktiki birləşməsidir. O, 35-ci birləşmiş silahlı ordunun bir hissəsidir. 2-ci Dünya Müharibəsi zamanı 1942-ci ilin yanvarında 3-cü güclü orduya çevrildi. Onun funksiyası Şimal-Qərb cəbhəsinin bölmələrinin döyüş qabiliyyətini gücləndirməkdir. 50-ci illərin əvvəllərində bu bölmə 62-ci Panzer diviziyasının adını daşımağa başladı. Bu diviziya hətta Rusiyanın özündə belə cəhənnəm hesab edilir.
Rusiyanın Ukraynadakı hərəkətlərinin soyqırım kimi tanınmasına dair qətnamə layihəsi Ali Radaya təqdim edilib. Qətnamə layihəsində bildirilir ki, Rusiya ordusunun dinç sakinləri qətlə yetirməsi, evləri dağıdıb, insanları dərman və yeməkdə məhrum etməsi soyqırım kimi tanınmalıdır. Layihədə eyni zamanda göstərilib ki, Rusiya Federasiyası özünü SSR-nin varisi hesab edir və buna görə də Ukraynadakı Sovet rejiminin cinayətləri Qaladomora və Kırım tatarlarının deportasiyasına görə məsuliyyət daşıyır. Qətnamənin qəbulu Rusiya Federasiyasının Ukraynada törətdiyi cinayət əməllərinə lazimi hüquqi qiymət verilməsinə, bu hərəkətlərin araşdırılmasına, günahkarların cəzalandırılmasına, qurbanların xatirəsinin anılmasına və zərər çəkmişlərə yardım göstərilməsinə və Ukraynanın azadlıq və müstəqillik uğrunda mübarizəsinə beynəlxalq dəstəyin güclənməsinə kömək edəcək deyə qətnamə layihəsində bildirilib. Avropa ölkələri Rusiyalı diplomatları ölkədən qovmaq barədə qərar qəbul ediblər. Qovulan diplomatların bəziləri cəsusluqda ittiham olunaraq persona non grata elan ediliblər. Məlumatlara görə təkcə aprelin 5-də İspaniyadan 25, İsveçdən 3, İtaliyadan 30 diplomat qovulub. Estoniya Rusiyanın 14 diplomatını qovur. Eləcə də Rusiyanın Narvadakı baş prokurorluğu və Tartudakı dəftərxanası da bağlanır. Hətta parlamentin bəzi üzvləri səfirin qovulmasını belə tələb ediblər. Aprelin 5-də isə Fransa Xarici İşlər Nazirliyinin Parisdəki Rusiya səfirliyinin persona non grata elan olunan diplomatlarının siyahısını səfir Aleksey Meşkova təqdim edib səbəb kimi qovulan diplomatların Fransanın təhlükəsizlik mənafelərinə zid fəaliyyətlə məşğul olmaları göstərilib. Aprelin 4-də isə Almanya Rusiya səfirliyinin və konsulluğunun 40 əməkdaşını persona non grata elan edib. Almanlar bu hərəkətlərini rusların Buçada törətdikləri qətliyamla əlaqələndiriblər. Rusiya Liberal Demokrat Partiyasının sədri Vladimir Jirinovski öldü. Bu barədə Rusiya Dövlət Dumasının spikeri Vyacheslav Volodin məlumat verib. O, Jirinovskinin ağır və uzun sürən xəstəlikdən sonra dünyasını dəyişdiyini bildirib. Və sonda sabah olan havaqda məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə aprelin 7-də Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buludlu olacaq, arabir tutulacaq, bəzi yerlərdə yağış yağacaq. Güclü şimal-qərb küləyi axşama doğru zəifləyəcək, havanın temperaturu gecə 7-9, gündüz 13-15 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında da yağış yağacaq, bəzi yerlərdə intensiv olacaq, şimşək çaxacaq, dolu düşəcək, dağlıq ərazilərdə qar yağacaq. Havanın temperaturu gecə 6-11, gündüz 13-18, dağlarda gecə 0-5, gündüz 5-10 dərəcə isti olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.